Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yardımların pensiya məbləğine əlavə olunmasından sonra indeksasiyanın aparılması artık reallaşmaqdadır. Dövlət Statistika Komitəsi bugün 2022-ci ildə orta aylık əmək haqqında artım faizini elan edib. Bütün növ əmək pensiyalarında 14,7% artım olacaq. Ölkə Prezidenti tərəfindən sərəncam imzalandıqdan sonra pensiyalardakı artım reallaşacaq. Biqaz xəbər verir ki, bunu deputat Vüqar Bayramov deyib. O bildirib ki, vahid indeksasiya sistemi bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğinin hər il yanvar ayında əvvəlki il üzrə orta aylık əmək haqqındakı artım faizinə uyğun artırılmasını nəzərdə tutur. Ötən il pensiyası 300 manat olan vətəndaşlarımız üçün ikinci artım faizi belə hesablanacaq. 316,7 manat və indeksasiya faizi. Yeni pensiya məbləği, yəni 316 manat tam 17 manat 14,7 faiz bərabərdir 46,55 manat. Bizim nümunədə 300 manat pensiya alan vətəndaşımızın hər iki artımından sonra pensiya məbləği belə olacaq. 300 manat üstəgələk 16,7 manat üstəgələk 46,55 manat bərabərdir 363,25 manat bu artım hər ay ödəniləcək. Əvvəllər də qeyd etdiyimiz kimi 2022-ci ildə orta aylık əmək haqqında artımla bağlı rəsmi statistika fevralda bəlli olduğu üçün indeksasiya da məhz o zaman aparılır. Pensiya artımları yanvarın birindən hesablanır. Amma ikinci artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. Bu o deməkdir ki, 300 manat pensiya alan pensiyasının fevral ayında ödənişi belə olacaq. 300 manat üstəgələk 16,7 manat, üstəgələk 46,55 manat, bərabər 409,8 manat. Deməli, 300 manat pensiya alan vətəndaşlarımızın pensiya məbləği fevral ayında 409,8 manat, mart ayından itibarən isə 363,25 manat olacaq. Qanunvericiliyə edilən dəyişikliklərdən sonra bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiyalarından artım hesablanacaq.